Hər vaxtınız xeyir, realdasız. Xəbər verdiyimiz kimi artıq Bakı Marafonu 2023 öz işinə başladı. Marafonçular buradan, Bayraq Meydanından, start nöqtəsindən artıq marşrut boyunca qaçmağa başladılar. Onlar bulvar boyunca hərəkət edərək, daha sonra isə yenidən Dövlət Bayrağı Meydanına çatıb finiş edəcəklər. 21 kilometrlik məsafədən söhbət gedir burada. Və onu da qeyd edim ki, marafonçular əslində bunu bir yarış kimi qəbul etmirlər. Qaçış bayramı hətta adlandırırlar. Yəni onlar üçün əslində finiş nöqtəsində hansısa bir rekord göstərici əldə etmək yox. Daha çox bu marafona qatılıb sağlam yaşam üçün öz tövbələrini verməkdir. Digər şəxslərə, gənclərə motivasiya verməkdir. Bu ilki marafonda 19.500 nəfər iştirak edir. Artıq onlar yola düşüblər. Və onu da qeyd edək ki, bu il 6-cısı keçirilir Bakı marafonunun və küləyə qalib gəl şüarı altında keçirilən bu marafonda da bu il 19.500 nəfər iştirak edir. Biz hazırda start nöqtəsindəyik və finiş nöqtəsində də marafonçular çatdıqda məlumatları diqqətinizə çatdıracaq. Yol boyunca isə Neftçilər prospektində həmkarım Ləman Bayramlı var. O da marafonun gedişatı barədə həmin ərazidən sizə məlumatları ötürəcək. Realı izləməyə davam edin.